Xalq artisti, sevilən muğam ustadı Alim Qasımovun ağır günündə ictimaiyyət nümayəndələri, tanınmış şəxslər və sənət adamları xanəndənin yanında olub, başsağlığı veriblər. Qeyd edək ki, martın 3-də Alim Qasımovun atası Həmzə Qasımov dünyasını dəyişib. Allah ölənlərə rəhmət eləsin, cəmrənlərin ruhu şad eləsin, şəhidlərimizin ruhu şad olsun. Mənim üçün uşaqlıqda saz düzəldib, özü əlləri ilə, nağara düzəldib öz əlləri ilə. Özündə çox gözəl səsi vardı. İndiki mühitdə yaşasaydı, o xanəndələrin elə seçilmiş xanəndə olardı. Yaxşı kişi idi, Allah rəhmət eləsin, yeri cənnət olsun. Mənim münasibəti başqa cür idi, yaxşı rəftarımız var idi. Əsil o köhnə kişilərdən idi. Əsil xalqın içindən çıxmış bir adamdı. Siz tərəkəmə idin. Mən də tərəkəmə olduğuma görə mənim dədə babam söhbətlərim tuturdu oyuna. Gəlirdim burada onunla mən o qədər şirin söhbətlər eləyirdik. Belə zövq alırdım o söhbətlərdən, ləzzət alırdım. Yaxından tanıyan hər kəs onun zarafatçıl olduğuna bələd idi, gülər üzlüyünə bələd idi. Və ürəyi təmiz, gözəl bir, nuranı bir insan idi. Ruhu şad olsun, həqiqətən. Çox gözəl insan idi. Sadə, zəhmətkeş bir insan idi. Həmişə özünün hər şey olub. Kənd adamı idi, saf adamı idi. Həmişə çöllərdə, yəni zəhmətdə olan adam idi. Elə sadə dildə fikir deyərdi ki, heç kəsin ağlına gəlməzdi. Allah ona rəhmət eləsin.